Rövşən Lənkəranskinin 2000-ci illərin əvvəlində Moskva və ətraf şəhərlərdə topdan satış meyvə tərəvəz bazarlarına nəzarət uğrunda amansız müharibə aparan Mir Seymur Abdullayev adlı qanuni oğru tərəfindən tazlandırılıb. Bu qətildən sonra Moskva uğrunda müharibəyə Rövşən Lənkəranski başçılıq edib. Bundan başqa istintaq materiallarında Rövşən Lənkəranskinin Azərbaycana yolladığı pullar öz təsdiqini tapıb. Federal Təhlükəsizlik Xidmətinin korrupsiya və cinayətkarlıqla mübarizə aparan idarəsinin polkovniki İvanov başqa bir arayışda göstərir ki, Rövşən Lənkəranski Azərbaycanın uşaq bağçaları üçün 150 min manat, müharibə veteranlarına 35 min manat, özəl məktəblərdə təhsili yarımçıq qalmış tələbələr üçün isə 76 min dollar vəsait göndərib. Bütün bunlar Federal Təhlükəsizlik Xidmətinin 29161 saylı qovluğunda xüsusi qriflərlə qeyd olunub. İtaliya polisi məlumatında bildirir ki, Rövşən Lənkəranski Milanda olarkən şəhər qəbirsanlığında müxtəlif illərdə vəfat etmiş Azərbaycandan olan 13 nəfərin məzarını da bərpa edib. Allah rəhmət etsin. Вечно! Жизнь моя! Вечно!